Vətən müharibəsində igidlik göstərərək şəhidlik zirvəsinə ucalan qəhrəmanlarımızdan biri İqbal Bayramovdur. Həyat yoldaşı Babazadə Günlar onun haqqında danışarkən bildirir ki, ilk tanışıqları iş yerində yaranmışdı. Sonradan aralarında olan isti münasibət onları ailə qurmağa qədər gətirib çıxardı. Günlar xanım bildirir ki, həyat yoldaşı İqbal Bayramovla birlikdə şəhidlərin şəkillərini hazırlayırdılar. Həmişə vətənə, xalqa xeyirli işlər birlikdə görürdülər. Amma sonra həyat yoldaşının şəhid olması Günlar xanıma çox ağır zərbə olub. Mən İqbalı döyüşə yola salanda dedim ki, İqbal, məni peşman eləmə, sağ qayıt. O isə dedi ki, mənim şəklim divardan asılmaz, sağ salamat geri qayıdacaq. Günlar xanım şəhid İqbal Bayramov haqqında daha sonra bunları dedi. İqbalın şəhid olma xəbərin ayın 5-i axşam üstü bir dostu, sən demə hamı bilirdi, bir mən bilmirdim. Axşamüstü, bəli, Rəbbim 5-i. Axşamüstü, axşam namazı idi. Onda xəbərim oldu. Məsələn, getdim onlara. Gördüm polisləri, ambulans, nə bilim, icraya zəng vurub, dedim ki, bəs şəkil axtarırlar. Dedi ki, yaralıların siyasını almaq üçündür. Orada da aldatdılar məni, bilmirdim. Axırda dedilər, Böyük Bazar Məsidindədir. Bildim ki, ölüb gətiriblər. Məsələn, Böyük Bazar Məsidində səhərə qədər məsiddə qaldım. Səhərə qədər. Çöldə gözlədim. Üzün göstərsinlər, göstərmədilər. Üzünə baxa bilmədim. Səhər tezdən yağış da yağırdı. Orada halallığımı aldım. Apardılar. Düz qəbristanlığa qədər girdim. Kişilərin içində. Heç kəs tanımırdı məni. Dəfn elədilər, qayıtdım. Qayıdandan sonra düz Füzuliyə getdim. Həmən günə. Füzuliyə, Cəbrayla, son danışdığı adamlarla görüşdüm. Danışdım, onun axırda geyindiyi, buradan getdiyi köynəyə gətirdim. İyul ayında, ad günü idi, üzüyü almışdım onun üçün, Quran almışdım. Həmən üzüyü çıxarmamışdı əlindən, dedilər son nəfəsinə qədər əlindədir. Elə verdiyi sözü tutdu, yəni son nəfəsə qədər yanımda oldu. Verdiyim əşyanı üzərində daşıdı. Həmən üzüyü də inşallah çatdıracaqlar. Adam var ondadır. Köynəyini tapa bildim. Gedib maraqlandım necə olub. Yəni orada da cəsurluğunu nümayiş elətdirib. 70 əskəri xilas eləyib. Həzrəti Əli kimi su aparıb. Yəni saldatlara su aparan yerdə vurulmuşdu. Ürəyindən snayperlə vurmuşdular. Yetmiş saldatın xilas eləmişdi. Sənədlərin arxasınca gidəndə ürəyindən vurmuşdur. Yoldaşım İqbal Bayramov reklam idarəsində şöbə rəisi idi. Mən də kiçik bizneslə məşğul idim. Reklamlarımı sökməyə gəlmişdi. Belə deyildi, yazırdı nəsə sökməklə bağlı. Elə tanışdığımız oradan başladı. Sonra münasibətlər yaxşı olduğundan, yəni 4 ilə yaxın münasibətimiz var idi. Mühafizə rəisi oldu, nə bilim, çox yaxşı insan idi həqiqətən. Bir ata kimi, bir həyat yoldaşı kimi həqiqətən də çox mükəmməl. Yəni bir yerdə işləyirdi, sonra biznesimiz ilə bir yerdə fəaliyyətimiz başladı. Fotoateli işlədirdi bir yerdə. Çox qəşəng münasibətimiz var idi. İqbal həqiqətən, yəni çox çılğın həyatınız necə gedirdi? Çox çılğın bir yerdə işləyirdi. Çox çılğın bir insan idi. Yəni haykülü insan idi. Yəni amma çox sevimli bir insan idi. Yəni belə bir şəxs yox idi ki, onu sevməyə. Nə bilim, gedişi də çox qəribə oldu. Yəni bütün şəhidlərin şəklini biz çıxarmışıq. Gedəndə ona dedim ki, İqbal, mənə peşman eləmə, özüm şəkil çıxarıram. Dedim, mən elə oğuldu eləm, şəkilim divarlara vurulsun. Nə bilim, gedişi də çox qəribə idi. Bulebusal kapitan onun şəkillərini hazırladı gecə.
Hazırlaya-hazırlaya ağlayırdı. Dedi, o şəxs ölə bilməz. Yəni, dəfələrlə bizim münasibətimiz olub. Səhər açıldı, gedib vayını biletini götürdü, dedi. Va, gedim, adam ayın neçəsi getdi? 29-u. 29-u getdi. Bəli, gedib valideynlərlə sağollaşdı və yola düşdü. Gedib ötürdüm onu. Gedişi çox qəribə idi, elə tələsirdi, qaçırdı. Yəni, o qədər vətənpərvər bir şəxs idi ki, elə deyirdi ki, yəni mən gedəcəm. Dəfələrlə deyirdi ki, mən gedəcəm. Gedib yazdırdı özü. Yəni, çağırışı var idi, vaxtından tez getdi. Mayor idi, ehtiyatda olan mayor idi. O gedəndən sonra qurban kəsib uşağı nə verdim həmən dəqiqə. Özüm gedib könüllü yazırdım, yazıldım tip köməkçisi kimi. Yazıldım, qoymadılar getməyə. Dedi, komandir tapışırıb sizi. Qoymadılar getməyə. Nazirliyə qədər getdim ki, aparsınlar, heç aparmadılar. Nə bilim, oradan son danışıqları, nömrə, telefon, hər bir şey aldım, gedib vaykamatda çatdırdım ona. Nə vaxt alırdı? Ayın 5-i, hər gün danışırdıq. Ayın 5-i son danışıq oldu, saat 1-ə 24 dəqiqə işləmiş. Danışdı, elə 1 dəqiqə 24 saniyə danışdı. O 1 dəqiqə 24 saniyənin içində o qədər söz sığdırdı ki, dedi ki, Gülən, sən bir dəfə də özünü mənə sübut elədin ki, aslan erkən ilişkisi olmaz. Dedim, niyə bunu deyirsən? Deyir, heç bir qadının eləmədiyini elədim, mənə görə gəlib könüllü yazıldım. Hansı arazıda şəhid oldu? Cəbrayılda. Mənim danışında yol gedirdi. Dedi, şəhadət namazımı qıldım. O namaz vaxtı... Dəst namaz aldım, namaz qılandı, onun canamazı işdə var bizdə. Möhür yerə düşüb, üç yerə bölündü, gün orta namazında. Elə də saxlamışam. Dedim, niyə belə deyirsən? Dedi, görə, burada hər şey bir göz qırpımındadır. Yəni, heç kəs bilə bilməz nə vaxt ölər. Son danışımız bu oldu. Tapışırdı. Nə tapışırdı sizə? Çox şey tapışırdı. Yəni o 1 dəqiqə 24 saniyə içində o qədər sözlər, son sözlərin yerləşdirdi ki, o da öz içimdə qalsın. Yəni elə bir sözlər nəsiyyət kimi elədi ki, mən də çalışıram, onları yaşadım. Elə ömrümün sonuna qədər onun dediklərini eləməyə çalışdım. Yəni hissələmişdir ki, şahid olar. Hiss eləyirdi çox. Gedən deyilə deyirdi, deyir, getsəm mən bilirəm şahid olacam. Çünki deyir, məndə o çılgınlıq var ki, bir də dostu, 11 illik dostu Anar Novruzovun ölümü ona çox təsir elədi. Yəni onun dəfnində, elə onun tabutun qabağda tutan şəxsdir elə. Onun ölümü çox təsir elədi ona, dedi onun qisasını alacaq. Yəni onların qanı deyir, yerdə qalmamalıdır. Burada planları nə idi, nə eləmək istəyirdi? Burada planları işimizi genişləşdirmək idi. Avadanlıqlar almaq idi fikri, yəni işi tamamən genişləndirmək, yəni xidmət, xalqı xidmət göstərmək idi. Yəni bütün deputatların şəkillərini də biz çıxarırdıq, Lənkərana gələn bütün şəhidlərin şəklini biz çıxarmışıq. Biz əlimizdə nə gəlir xalqı xidmət üçün? Bəs o şəhid olandan sonra sizə diqqət qalbi yerindədir, maraqlanırlarmı sizlərin? Sağ olsunlar, yəni. Yəni, belə deyək də, işləməyimdə heç bir problemim yoxdur, xeyr, minnətdaram xalqımdan, dövlətimdən. Mən bir sözlə İqballa fəxr edirəm, həqiqətən də. Yəni, onu tanımağıma fəxr edirəm. Həqiqətən fəxr edirəm ki, onu mən tanımışam. Yəni, elə bir şəxsi mən tanımışam, mükəmməl bir insan idi. Onu deməklə ifadə eləmək olmur. Dəfələrlə həmişə cüt geyinərdi. Yəni, o elə mükəmməl ata idi ki, övladımı uşaqla daima qaynayıb qarışmaq istəyirdi. Yəni, oğlumla o qədər münasibəti yaxşı idi ki, bəli, o qədər oğlumla münasibəti yaxşı idi ki, dəhşət dərəcədə. Yəni, uşağım hiss eləmirdi. Qıraq nə isə hiss eləmirdi. O elə bir ata idi.